Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində faydalı məsləhətdir. Abunəçilərimizdən bir çox xanımlar yazıb xahiş edirlər ki, yəni bu şəhərdə yaşayan xanımlara aiddir, təbii ki, kənddə yaşayan xanımlar toyuğun təmizlənməsini çox gözəl bilirlər. Soruşurlar ki, toyuğu sodalı suda təmizləyirlər, duzlu suda, əhəngli suda. Əziz xanımlar, toyuğu heç bir məhlul qarışdırılmamış, yəni adi suda, qaynar suda təmizləyirlər. Bugün biz də həyətdə belə bir xoruz kəsmişik və elə yerinə düşdü. Fikirləşdik ki, yaxşı olar, bunu da çəkək, sizinlə paylaşaq. Xoruzun üzərinə möhkəm qaynadılmış qaynar su əlavə edirik. Hər tərəfini bu qaynar suda islatmaq lazımdır. Xoruzun hər tərəfini bu qaynar suda isladırıq. Mən xoruzun baş ayağını atmıram, çünki cavan xoruzdur. Öz saxladığımız, yəni həyətimizdə saxladığımız, nəzarətdə saxladığımız xoruzdur, tərtəmiz, sağlam xoruzdur. Bunun baş ayağını uşaqlara verəcəyik. Xoruzun baş ayağından hazırlanmış supu körpələr üçün hazırlayırıq. Çox dadlı, vitaminli olur. Ayaqlarını da qaynar suyun içərisinə atırıq ki, bunu soyub təmizləmək lazımdır. Və hər tərəfini yaxşı-yaxşı basırıq ki, qaynar suda yaxşı təmizlənsin. Bu indi cavan xoruzdur, bunun tükü yaxşı təmizlənir. Əgər yaşlı heyvandırsa, məsələn, əgər hinduşka təmizləyirsinizsə, onda qaynar suyu tökdükdən sonra həmin bu tasın, yəni ləyənin üstünü bir kloqla 2-3 dəqiqəlik bağlayırsınız. Və sonra açanda artıq tüklər yaxşı təmizlənəcək. Çox da qaynar suda saxlamaq lazım deyil, dərisi pişə bilər. Sonra da ayrılır. Yəni dəri bişib cırılır. Bu da ki bizə lazım deyil. Toyuğu sudan çıxardıb, hər tərəfini təmizləyirik tüklərindən, qalır xırda tükləri, bunlar da qazda ütüləcək. Xoruzun başını da qaynar sudan çıxardırıq. Gördüyünüz kimi pipiyi dəridən təmizlənir, tərtəmiz. Bir qat dərisi çıxır və tüklərini də təmizləyirik, amma çox xırda tükləri olur. Bunları da təmizləyib ütmək lazımdır. Ayaqlarını gördüyünüz kimi elə bıçağı çəkirik. Üz qabığı tamam çıxır. Qaynar suda tərtəmiz təmizlənir. Dırnaqlarını da elə dartırıq, dərisi ilə qarışıq, qopur. Və tüklərini təmizlədiyimiz xoruzu indi odun üzərində nazik tüklərini ütürük. Təkcə həyətdə kəsilmiş toyuğu yox, elə mağazadan alanda da əgər fikir vermişsinizsə, mağaza toyuqlarının üzərində tüklər olur, nazik tüklər, onları təmizləmirlər. Onları ütüb təmizləmək lazımdır. Toyuğu, yəni iç çalatını təmizləməzdən əvvəl ütmək lazımdır. Yəni bütöv halda ütmək lazımdır. İçini təmizlədikdən sonra toyuğu ütmək olmur. Toyuğun içini təmizləyirik və yuyuruq. Yuduqdan sonra toyuğu doğrayırıq. Əvvəlcə toyuğun yeyilməyən artıq yerlərini kəsib götürürük. Və bir də bu birinci kəsim vaxtı toyuğun boğazını kəsirik. Artıq biraz buradan kəsib atıram mən. İndi düzdür, kəsməyə də bilərsiniz. Amma mən həmişə bunu kəsirəm. Bir az da olsa bunu kəsib atıram. Qanadını birinci büküyündən, burası haram sayılır deyirlər. Bunu da kəsib atıram. Toyuğu
istədiyimiz kimi doğraya bilərik. Bu indi biraz ev toyuğudur. Ona görə də bərk kəsilir, əti də bərkdir. Təbii ki, mağazadan aldığımız toyuqlar belə olmur. Toyuğu bəndlərindən ayırırıq. Bəzi evdar xanımlar bu hissəsini də kəsib atırlar. Yəni, istəsəz kəsib atarsınız, mən isə atmıram. Yəni, özümüz üçün hazırlayıram. Vitaminlidir, xeyirdir uşaqlara. Ona görə də heç ayağının, yəni budun aşağı hissəsini kəsib atmıram. Və beləcə toyuğu doğrayırıq. Bugünlük bu qədər. Əminəm ki, gənc xanımlara bir faydamız, köməyimiz toxundu. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Ruziniz bol, bərəkətli olsun. Sağ olun.